öz evimizin həyətində, bizdə həyət evidir, evimizin həyətində yıxıldı, əlinə daş qırıldı, düşdü, ələ əzilmişdi. Biz həmin günü travmatologiya institutuna apardıq Muradı. Orada diaqnoz qoyuldu, rengen çəkildi. Axşam olduğu üçün dedilər səhər aç qarına uşağı əməliyyata gətirin. Həkim Akif Abdullayev idi. Biz axşam uşağı gipsə qoydular qolunu, hansı şəkillər var məndə. Gətirdik evə, axşam bir qohum kimi, yəni yaxın bilib, Vaqif Qələndərliyə müraciət elədi. Dedik ki, yəni bizə belə bir əməliyyat deyiblər, sən nə deyirsən? Rengin şəkilini istədi, WhatsApp-la atdıq. Dedi ki, bunu Azərbaycanda məndən başqa heç kəs eləyə bilməyəcək. Mən belə qol əməliyyatlar eləmişəm, belə. Elə da yəni, onların yanında bu bir barmaq yəni, heç bir şeydir. Təbii ki, bir qohum olduğu üçün biz ona inandıq. Arxayın olduq ki, bu qohum deyəqin ki, yaddan bu yaxşı ilə. Səhərsi günü dedi, gətirin. Səhərsi 17 oktyabr səhər apardıq. Dedik ki, bu əməliyyat necə olacaq? Bizə bildirdi ki, barmağın, dedi, bizdə adi halda belə qatlanır barmaq, amma dedi, sənin oğlunda 20% belə qatlanacaq. Biz razılıq verdik ki, yoxdur, qatlanmağın problemi olsun, amma barmaq yerində olsun. Dedi, əlbəttə ki, barmaq yerində olacaq. Əməliyyatı elədi 17 oktyabrda, bir gün qaldıq klinikasında, üç şəxsi klinikasında, Qələndərli klinikası. Qaldıq orada, haradasa üstündən 3-4 gün keçmişdi, bizi sarğıya çağırırdı. 3 gündən bir barmağın sarğısını dəyişirdi. 3-4 gündən sonra bildirdi ki, mənim Amerikada konferansım var, mən ora gedirəm. Dedim, mən siz gedirsiniz, necə olacaq? Dedi ki, narahat olmayın, siz sarğıya gələcəksiniz, tibb bacısı, baldızıdır, sarğı eləyəcək, mənə məlumat verəcək. Yəni, bizə sarğıya gedirdi, özü burada olmayan vaxtları. Bir 20 günə yaxın getdik, 3-4 gündən bir gedirdik, bir 20 günə yaxın getdik, baxdım ki, sarğıdan da iyi gəlir, bir də barmağın ucunda qaralma baş verir. Mən həyatımda qangrena görməmişəm, yəni bilmirəm necə olur, qangrena bilmirəm. Mən sual verdim ki, tibb bacısına ki, bəs bu niyə qaralıb? Dedi, dırnaqdır, qaralıb düşəcək, narahat olma. Mən də inanırdım. Bir müddət keçdikcə həkimlərə sual verdim ki, bəs belə qaralır, belə qaralır. Hamı dedi, görərdik. Bu da həkim tapışırmışdı ki, evdə də açmayın sarğını. Yəni, olmaz. Mən də bir dəfə sarğıda bunun əlini şəkilini çəkdim. Əlini qara vəziyyətdir, qaraldığın şəkilini çəkdim. Göstərdim hamıya. Hamı dedi ki, bu qangrenadır. Bu necə bəs bu, niyə belə saxlamışsınız? Həmin müddəti 20-25 gün keçmişdi, Vaqif həkim gəlmişdir Amerikadan. Özünə də dedim, dedi, yox, sənə aladırlar. Deyirəm ki, bəs mən niyə alatsınlar ki, uşağın əli bu vəziyyətdə, kimə nəyə lazım mən alatmaq? Nəysə, dedim ki, bəs Türkiyəyə də göndərmişik, Türkiyədən də xəbər gəldi ki, bu əl qangrenada təcili götürülməlidir, yoxsa ələ keçə bilər. Nəysə, söz söhbətdən sonra çağırdı 13 noyabrda ikinci dəfə əməliyyata. İkinci əməliyyat elədi, barmağı yarıdan kəsdi ki, bəs alınmadı. Mən dedim, niyə alınmadıq, sən belə söz verməmişdin bizə. Dedi ki, yox, mən də istəyirdim birləşdi, nəsə birləşmədi. Mən gəldim, ikinci əməliyyatda da bir saatdan sonra narkozlu uşağı dedi, götür apar evə. Gətirdik evə uşağı, səhərsi gün travmatologiya institutuna maraq üçün getdik ki, görək doğrudan mı alınmayacaqdı, yəni necə olacaqdı. Travmatologiya institutunda təzədən ikinci rengin çəkdilər, baxdılar, əl cərrahiyyəsinin şöbə müdürü Fikrət Qafarov, həmin həkim Akif Abdullayev, halbuki Vaqif Qələndərli özünə də danışdılar, dedilər ki, bu əl mil qoyulmadığı üçün, sınıq sümüklərdir içərisi, bütün sınıq sümüklərdir, mil qoyulmadığı üçün bu qangrena veribdir, əməliyyat belə ola bilməzdi, bu səhv əməliyyatdır və ikinci əməliyyatdan sonra da əl irindidir, Əldə irim var, sümük qırıntıları qalıbdır əməliyyatdan sonra. Yəni, bu dəqiqədə hal-hazıra qədər də o vəziyyətdədir. Biraz yəni, sağalmaq, öz-özünə sağalır. Yəni, heç bir həkim yaxın durmur ki, sizin işiniz prokuraturadadır, qorxuruq. Onu da bildirim ki, Vaqif Qələndərli prokuraturaya sənət təqdim edib. Güya mən razılıq imza qol çəkmişəm razılıq vərəqəsinə. Mənim imzam deyil, mənim o kağızdan xəbərim yoxdur. Prokuraturaya bildirib ki, yasama prokurorunda iş araşdırılır, bildirib ki, güya kameralar, həmin gün klinikasının kameralar silinib, bilmirəm niyə silinib. Mənim imza deyil, o imza, onun da şəkli məndə var. Mən aidiyyat orqanlardan xahiş edirəm, hürmətli prezidentimizdən xahiş edirəm, Mervan xanımdan xahiş edirəm. Yəni,
uşağın səhhəti problemlidir. Buna bir gəmə yanaşmasınlar. Əli də göz qabağındadır. Yəni, bu uşaq 3 aydır məktəbdən qalıb, idmandan qalıb, 4 yaşından idmana gedər uşaqdır. İdmandan qalıb, məktəbdən qalıb, yaza bilmir, sağ əlidir. Nə bilir, gələcəkdə bunun əsgərliyi var. Prezidentimizdən xahiş edirəm, bu məsələ ciddi yanaşılsın. Zakir Qaradan xahiş edirəm, bu mənim saxta imzamla bağlı, onun çıxardılmasına mənə kömək eləsin, mənim xəbərim olmayıb. Yəni, o qədər də şikayətçilər var, hamısı mənə də yazırlar. Çox xahiş edirəm bu məsələ ilə bağlı. Yəni, heç kəs bir gəlməyə yanaşmasın. Yəni, burada körpənin həyatından söhbət gedir. Prezidentimiz görmək istəyirəm, ona mən əlimi göstərəcəm. İnşallah, yəqin ki, səsimizi işidər, səni qəbul edər.